Lənkəranda da tələblərin icrasına nəzarət məqsədi ilə rayon polis şöbəsinin əməkdaşları tərəfindən qapalı və açıq məkanlarda reyd keçirdi. Əksər qism insanların tibbi maska ilə bağlı tələblərə əməl etdiyi müşahidə olunsa da hələ də qaydalara və öz sağlamlığına laqeyd yanaşanlara rast gəlinib. Eyni zamanda dövlət yol polisi əməkdaşları tərəfindən şəhər ərazisində taksi xidməti göstərən nəqliyyat vasitələrində də tibbi maskalardan istifadə olunması yoxlanılıb. Reydlər zamanı tibbi maskalardan düzgün şəkildə istifadə etməyənlər də bir daha qaydalar izah olunub. Edilən xəbərdarlıqlardan nəticə çıxarmayanlar barəsində inzibati protokollar tərtib edilib. Bildiyiniz kimi artıq tibbi maskadan istifadə qapalı məkanlarda olduğu kimi açıq məkanlarda da zəruridir. Bəzən müşahidə edirik ki, insanlar tibbi maskadan düzgün şəkildə, yəni tənəffüs yollarını örtəcək şəkildə istifadə etmirlər. Bununla bağlı da onlarla İzahat marifləndirmə işləri görülür. Bir daha izah olunur ki, görülən bütün bu tədbirlər məhz onların sağlamlığının qorunmasından ötürüdür.